Aldığımız sosyalizm ise devlet ağalığını yarattı. Yani Rusya devlet ağalığını, Serbiya devlet ağalığını, Çin devlet ağalığını veyahut da Almanya devlet ağalığını veyahut belə deyək, İspanya, İtalya kimi dövlətlər nəzərdə tutmaq olar. Ən sonuncu isə Amerika Birləşmiş Ştatları. Və Amerika Birləşmiş Ştatlarının kapitalizm ağalığı Rusiyanın KGB ağalığına, daha doğrusu Rusiyanın xüsusi xidmət orqanları istiqamətində SSR-in tərkibində olan dövlətlərə yerləşdiyi adamları ilə olan ağalığı dünyanı bax bu vəziyyətə gətirdiyi düşünmək olar. Mən düşünürəm ki, kimisə agent demək biraz hər halda gərək əsaslandırasan, hər hansı bir belə deyək, hər hansı bir formada onun psixoloji prototipini çizib ona uyğun fikir söyləyəsən, bu çətindir. Amma Asi Vatanın fəlsəfəsindən mümkündür bunu sübut elə yetirmək, onu aşkarlamaq. Biz bu Milli Fədalə Hərəkatı olaraq dərin dövlət fəlsəfəmizdə bax bu formada təbliğatımızı uğurla aparmışıq. Əslində bu iki qütblü dünya sistemində olan kapitalizm və kommunizm quruluşu zor altında insan xalq yarada bilmədi. Çünki xalq azad və müstəqil fərdlər hesabına yaranır. Ruhani dövlət məsələsinə gəlir. Ruhani cəmiyyətdən sonra ruhani dövlət anlayışı yaradır və bu anlayış əslində 5-ci ideyanı yaradır. Dövlət ruhaniyyətə əsaslanmalıdır və çox az funksiyanı, yəni fərdin özünü idarə etməsi, mülkü bərabərliyi, cəmi fərdin zorundan, fərdi cəmin təzyiqindən qorumaq, imtiyazsız bir başçı, ağalıq əvəzinə atalığın bərpa olunması prinsipi. Bizim əsas tezislərimizdə də, bax, bizim Turan imperiyasının qurulmaq tezislərində bu meyarlar var. Biz ruhani Turan imperiyasının qurulması istiqamətində mübarizə aparırıq və düşünürük ki, proseslər, baxın, Azərbaycanda baş verən proseslər məhz bu ağalıq, köləlik prinsiplər üzərində mübarizə gedir. Yəni, düşünürəm ki, xalqı kölələşdirənlər olan ağalar bir-bir icra hakimiyyəti səviyyəsində, Nazirlər Kabineti səviyyəsində və prezident administrasiya səviyyəsində görünürdü. Və bunlar bir-bir aradan qaldırılır prezident səviyyəsində. Yəni, prezident burada ata statusunda bu ağalıq, köləlik prinsipləri üzərində mübarizəni aparır. Və mən deyərdim ki, uğur qazanır. Və təbii ki, dövlət ruhaniyyəti əsaslanmadığı təqdirdə xalq sürüləşəcək və idarə olunacaq. Dövlət onun başında duranların imtiyaz üstünlüyünü qoruyan zor hadisəsinə çevrilir. Xəlqi birlik yaranda isə dövlət bu birliyə xidmət edir. Yəni, mənə elə gəlir ki, cənab prezidentimiz bugün xəlqi birlik ideyasını, yəni Turan ideyası əsasında bir dövlət idarəçi sistemini formalaşdırmaq istəyir. Və iki ailənin ölkəni idarə etməsi demokratikliyə, yəni ata dövlət sisteminə tam uyğun bir sistemdir. Çünki bir soyun qadın tərəfindən idarə olunması, digər soyun isə kişilər tərəfindən idarə olunması prinsipini tarazlayır. Yəni, gender bərabərliyi statusunu da tarazlayır. Ruhani dövlət, dini dövlət, ruhani teokratik dövlət anlayışı ifadə eləmir. Bəzi insanlar ata dövlət deyəndə bunu nəzərdə tutur. Dünyada bilirsiniz, iki sistem var. Səudiyyə Ərəbistanın və İranın formalaşdırdığı məzhəbsəl bir süni bir teokratik İslam imperiyası və Amerika Birləşmiş Ştatlarının və o cümlədən Vatikan dövlətinin birlikdə idarə etdiyi Xristiyan, Katolik və belə deyək, masonların formalaşdırdığı bir idarəçilik sistemi. Mən düşünürəm ki, Vatikan və Səudiyyə Ərəbistanın teokratik imperiyası
dünyanı bax belə ədalətsiz şəkildə işğallara və yoxsulluğa, səfalətə gətirib və Afrika qitəsində olan susuzluğun, aclığın və Antarktidada olan buzlaşmanın, yəni artıq aradan qaldırılması və qlobal istiləşməyə gətirəcək və insanların su qıtlığına gətirəcək bir prosesi yaradır əslində. Mən düşünürəm ki, hətta bizim ölkənin Heydər Əliyev fondunun, daha doğrusu Rusiyadakı nümayəndəsi Leyla xanım Əliyevanın Antarktidada olan pinqvinlərin həyatını haqqında düşünməsi və Heydər Əliyev fondunun bəzi regionlarda ağac əkmə kampaniyasını keçirməsi göstərir ki, məhz dünya sivilizasiyasının əslində Asif atanın tezislərinin dünyada carının çəkilməsi deməkdir. Yəni, dövlət səviyyəsində bu dünyaya ağalıq eləyən böyük imperialist güclərə, qlobal güclərə qarşı bir meydan oxumaq deyil. Əslində, dünyanın xilasıdır. Çünki biz dünyanı heç bir zaman ağalıq və köləlik dialektika prinsiplərindən idarə etməmişik. Və qurduğumuz 30 dənə imperiya hər zaman ata prinsipləri ilə, ailə prinsipləri ilə idarə edir. Və bugün də Azərbaycan dövlətini ayaqda saxlayan məhz ailə dəyərləridir. Və oturuşmuş bir Türk, Oğuz, Dədə Qorqud epos prinsipləridir. Və bu dövləti ayaqda saxlayan, dövləti müstəmləkəyə çevirə bilməyən əslində yol budur. Ona görə də bunun dərin qatlarını araşdırmaq və bu dərin qatları ilə dövlətimizi qorumaq, dövlətimizi tərənnüm eləmək çox vacibdir. Yoxsa sovet təfəkkürü ilə gəncliyimizi yaltaqlığa və qaragürüsülüğə sürükləyən bir zehniyyəti aradan qaldırmaq daha yaxşıdır. Və ölkə prezidenti bugün o meyarları SSR-dən qalan təfəkkürü aradan qaldırmaq istəyir. Çünki özü də SSR-i dövründə haqsızlığa və ədalətsizliyə məruz qalıb. 90-cı il 20 yanvar hadisələrini gözünüzün qabağına gətirin. Ölkənin ən savadlı, ən müasir, modern düşüncəsini sahib bir Heydər Əliyevin oğlu olmaq həqiqətən böyük bir məsuliyyət və şərəfdir. Mən düşünürəm ki, Heydər Əliyev əslində bir tərəfdən Qacar nəslindən, Qacar türkündən gələn bir zehniyyəti var idi. Çünki Qacarlar Azərbaycanın sonuncu xanədanıydı. Və mənə elə gəlir ki, Əliyevlərin və Paşayevlər xanədanlığının Azərbaycanın respublikaçılığın və demokratiyanın dayaqlarını yaşatması, qoruması çox önəmli bir məsələdir. Çox təəssüflər olsun ki, Azərbaycanda obyektiv bir siyasi dünya görüşünü yaratmaq hər halda Azərbaycan gənci hardasa bir il ərzində biz bunu müşahidə edirik. Və mən düşünürəm ki, Əliyevlər və Paşayevlər xanədanlığı Azərbaycanın Qacarların, Əfşarların və Səfəvilər soyunun yaşatdığı bir zehniyyəti Azərbaycana gətirmək çox çətin və uzun müddətli bir məsələ idi. Çünki biz qısa müddət ərzində 18-ci il 28 mayında 92-ci ilin iyun ayının 7-sində biz bu inqilabı elədik. Milli inqilabı elədik. Demokratik inqilabı və respublikaçılığın meyarlarını qura bildik. Bunu qorumaq yalnız türk adətləri ilə, türk eposun qoyduğu soy, boy və ata anlayışı ilə yalnız qorumaq olar. Bugün Azərbaycan dövlətçiliyi ona görə möhkəmdir. Ona görə istilaya, istilaçılığa meyilli deyil və istilaya müqavimət göstərir. Türkiyə bugün həm xilafəti, həm Turan imperiyasını qurmaq arasında seçim eləyə bilmir. Və Türkiyə Azərbaycanla müqayisədə bu meyarları seçim etməlidir. Və ona görə mən düşünürəm ki, Türkiyə hələ bu seçim eləyə bilmir. 2023 hədəflərində iki meyar var. Ya Turan imperiyası, ya xilafət imperiyası qurmaq. Yəni, Osmanlıya geri dönmək, ya da Göytürklərə və Hun imperiyasına, imperiyasına geri dönmək. Bunun arasında qalıb. Və hesab edirəm ki, Erdoğan hələ də özündə sual yaradıb ki, mən hansına doğru gedim? Türk dünyasına mı inteqrasiya eləyim, yoxsa İslam dünyasına mı inteqrasiya eləyim? Hələ də bu ikisinin arasında qalıb. Yunanıstan müharibə parması və eləcə də Qarabağa müdaxilə riski var. Çünki qorxur ki,
Osmanlı zamanında olduğu kimi Batum və Kırım'ı itirməsi, Osmanlı'nın bilirsiniz ki, torpağı itirməsi, başa düşür ki, Rusiya müharibə aparsa Qarabağ üzərində PKK'nı yenə alet kimi istifadə edib Türkiyəni parçalayacaqlar və Türkiyədə terrorlar yaradacaqlar. Və bu qorxu var. Xüsusilə Türkiyə bilirsiniz ki, Özal zamanında böyük aydınlarını PKK'nın əli ilə itirmişdi. Çünki Türkiyə Turan birliyini qurmaq üçün Türkmenistan'a, Özbekistan'a, Kazakistan'a, Azerbaycan'a yardım eləmək istəyirdi. Böyük enerji layihələri və 92-ci ilin oktyabr ayında Türkdilli ölkələrin zirvə görüşündə bu məsələlər müzakirə olunurdu. Və bu iradəni Azerbaycan dövləti eləmişdi, Azerbaycan xalqı eləmişdi. Bugün də Azerbaycan xalqı Turan birliyi ideyasını, təşəbbüsünü göstərmək istəyir. Lakin Türkiyə bizə seçim qarşısına qoyur. Deyir ki, ya bizim xilafət quracağımız imperiyanın İslam dünyasına inteqrasiya edəcəksən, ya Türk dünyasında qalacaqsan. Türk dünyasında qalacaqsansa, mən səndən viza məsələlərində güzəşdə getməyəcəm. Və yaxud da belə deyək, uzun müddətə uzadacağım. Amma vaxtı gördü ki, Türkiyə Tovuz ərazisində, yəni onun Ceyhan kəmərinə yaxın ərazidə ermənilər və ruslar həmin əraziyə müdaxilə eləyir və Türkiyə öz ərazilərini qorumalıdır. Türkiyə öz enerji maraqlarını və iqtisadi maraqlarını təhlükə altında gördüyünü nəzərə alaraq Türkiyə Azərbaycana müdaxilə eləməyə məcbur oldu. Və bu qardaşlıq yenidən öz təməl əsasında. Mən qorxuram ki, Nuru Paşanın, Ənvər Paşanın taleyini yaşaya bilər Türkiyə. Və necə ki, 18-20-ci illərdə Azərbaycan aldadıldı. Nuru Paşa, Ənvər Paşa ingilislərin oyunu ilə Azərbaycan Cumhuriyyətinin devrilməsində səssiz qaldı. Və Mustafa Kemal Paşa Azərbaycana müdaxilə edə bilmədi. Yalnız gücü nəyə çatdı? Kars anlaşması ilə sərhədləri qorumağa. Mənim qorxum ondadır ki, 15 iyulda baş verən hadisənin fonunda Azərbaycanda Qafqaz Universiteti, ANS televiziyası baxlandı. Yəni, bu baxımdan məhzəb məsələsi yanaşmaları yenə də Özal zamanında olduğu kimi Osmanlı